Ermənistan ve Türkiye münasibetlerinin normallaşması prosesi çerçevesinde hazırda işleyir ve biz bunu destekleyirik. Biz açık şekilde bildirdik ki, Türkiye-Ermənistan münasibetlerinin normallaşmasına tərəfdarıq. Yəqin bilirsiniz ki, Ermənistan təkcə Azərbaycana deyil, Türkiye'de ərazi iddiaları var. Ve bu mesele de bir mənalı olarak mütləq həll olunmalıdır. Bilirsiniz, Ermənistanın milli rəmzi Ağrı dağıdır. Onların Ararat adlandırdığı dağ Türkiye'de yerleşir. Məncə qətiyyən qəbul edilməzdir. Mənim şəxsi fikrim belədir ki, onların cəmiyyətlərinə bu cür mesaj vermeleri tamamilə yanlışdır. Yadımdadır, bir dəfə Ermənistanın əvvəlki prezidenti Serjik Sarkisyan'dan məncə onun partiyasının bəzi gənc üzvləri ilə görüşdə soruşmuşdular ki, indi dırnaq arası Arçaq adlanan ərazini azad etdik, bəs Qərbi Ermənistan necə? Onlar belə adlandırırlar və bəziləri indi də Türkiyə kimi adlandırırlar. Soruşdular ki, bəs torpaqlarımız nə vaxt azad olacaq? O dedi, biz öz işimizi görürük. Bu da sizə baxdı. Bu mənim uydurmam deyil. İnternetdə onun dediklərini, onun bu fikrini olduğu kimi tapa bilərsiniz. Məncə erməni cəmiyyətinin ən böyük faciəsi budur ki, onlar həqiqətən Türkiyənin həmin hissəsini Türkiyədən ayrı Ermənistana birləşdirə biləcəklərini düşünürlər. Beləliklə onlar özlərini artıq qiymətləndirirdilər. Və bu ən böyük problemdir. İndi onlar normallaşmaq istəyirlər və biz bunu dəstəkləyirik. Onlar bütün bu atributlardan qurtulmalıdırlar. Azərbaycana gəldikdə isə onlar öz konstitusiyalarını dəyişməlidirlər. Yenə deyirəm, mənim onların işinə müdaxilə etmək istəyim yoxdur. Sadəcə onların konstitusiyasında müstəqillik bəyannaməsinə istinad var. Orada Qondarma Dağlı Qarabağ Ermənistanın bir hissəsi kimi gəlir. Yaxşı, konstitusiyasında belə bir istinad olduqda biz necə sülh müqaviləsini imzalayırıq? Yəni, mən deyəndə ki, konstitusiyanı dəyişməlisən, bu mənim təkəbbürüm deyil və ya mən kobudcasına davranmağa çalışmıram. Çünki bu ilkin şərtdir. Düşünürəm ki, bu milli rəmzi Ağrıdağı dəyişdirmək lazımdır. Onların Ermənistanda çoxlu dağları var, başqasını bəyənib seçə bilərlər. Amma qeyd etdiyim kimi, təbii olaraq Azərbaycanla Türkiyə arasında bu məsələdə olduğu kimi bir çox digər məsələlərdə də əlaqələnmə var. Çünki Türkiyə ilə Azərbaycan qlobal miqyasda dünyada bir-birinə ən yaxın iki ölkədir. Bizi birləşdirən təkcə müttəfiqlik bəyannaməsi deyil, bizi birləşdirən çox şey var. Yəni, Türkiyə-Azərbaycan dediyi regional təhlükəsliyin və sabitliyin mühüm amilidir. İki prosesin paralel getməsinə dair Türkiyə və Azərbaycanda bəlli mövqe var. Türkiyə, Ermənistan yaxınlaşması və Ermənistan-Azərbaycanın münasibətlərin normallaşdırılması. Bu bizim mövqeyimizdir, bu həm də Türkiyə prezidentinin mövqeyidir. İdeal vəziyyət o ola bilər ki, bir gündə iki sazış imzalanır. Azərbaycanla Ermənistan arasında sülh sazişi və Ermənistanla Türkiyə arasında bütün kommunikasiyaların açılması ilə normallaşma sazişi. Bu, 10 illər boyu davam edən nifrətə son qoyan və səhifəni çevirərək normal inkişafa başlamaq imkanı olacaq. İrəvən rəsmilərindən nə işləyirik? Eşitliklərimizi nəzərə alırıq. Həqiqi Ermənistanla
mythological. Mitoloji, yeah. Ermənistan they arasında fərq olmalıdır. But I would call it mythological. Biz bu xəbərləri nəzərə alırıq. Onlar həm Ermənistanın tarixi adlandırırlar. Amma mən bunu mitoloji adlandırmadım. Çünki tarix manipulasiya obyekti olmalı deyil. Beləliklə onlar tarix haqqında mitlər yaratdılar. Heç vaxt Ermeni etnik kökü olmayan tarixi şəxsiyyətləri öz tarixlərinə daxil etdilər. Deməli, bu tarixi bir manipulasiyadır və onlar bir anda bütün bu mitologiyaya inanmağa başladılar. Bu faciədir, çünki onlar mitologiyanı yaratdılar, dünyanın inanmasını istədilər və özləri inanmağa başladılar. Ermənilərin gənc nəslinin Türkiyə ərazisini ələ keçirəcəyi deyəndə bu təkcə Serjik Sarkisyanın deyil, onun dinləyənlərin, ona bu sualı verənlərin ciddi psixoloji xəstəliyinin təzahürüdür. Beləliklə, indi Ermənistan hökumətinin sözdən hərəkətə keçəcəyini gözləyirik. Ona əsasən öz qiymətimizi verək. Onlar başa düşməlidirlər ki, Türkiyə-Azərbaycan ittifaqı is as solid as a rock. Qaya kimi möhkəmdir. They need to take that into account. İndi və gələcəkdə nəzərə almalıdırlar.